Milli Hidrometeorologiya Xidməti sabahı gözlənilən hava şəraiti ilə bağlı açıqlama yayıb. Beləliklə, noyabr ayının 18-i Bakıda və Abşeron yarımadasında hava əsasən yağmursuz keçəcək. Mülayim cənub-qərb küləyi əsəcək. Temperatur gecə 9-12, gündüz 10-13 dərəcə olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu təşkil edəcək. Əksər rayonlarda və Naxçıvan Muxtar Respublikasında da hava əsasən yağmursuz olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 5-10, gündüz 15-19 dərəcə təşkil edəcək. Dağlarda gecə 0-5 dərəcə şaxta gözlənilir. İstənilən hava şəraitində hər birinizə xoş ovqat arzu edirik.